Mən hesab edirəm ki, son vaxtlar ölkəmizdə gedən çox şahəli islahatlar, o cümlədən idarə etmə sahəsində aparılan islahatlar, o cümlədən kadr islahatları bütün Azərbaycan ictimaiyyətinə bizim siyasətimizi göstərir, bizim niyyətimizi göstərir. Azərbaycanın çox böyük perspektivləri var, çox böyük potensialı var. Xüsusilə ikinci Qarabağ müharibəsindəki tarixi zəfərimizdən sonra ki, biz bu ədalətsizliyə də son qoyduq, öz gücümüzlə tarixi ədaləti bərpa etdik. Biz müzəffər xalq kimi yaşayırıq, ləyaqətlə yaşayırıq və ölkəmizdə işlər elə getməlidir ki, heç bir narahat edici problem olmasın, heç bir ədalətsizlik olmasın. Bütün imkanlar var. Təbii sərvətlərimiz, coğrafi yerləşməyimiz, beynəlxalq nüfus, infrastruktur layihələri. İndi hər şey göz qabağındadır. Azərbaycan necə sürətlə inkişaf edir, xüsusilə indiki şəraitdə ki, həm iqtisadi böhran dünyada hökm sürür, həm digər narahat edici məsələlər göz qabağındadır. İndi belə olan halda hansısa dövlət məmuru əgər öz vəzifə borcunu şərəflə yerinə yetirmirsə, əlbəttə ki, o cəzalandırılacaq. İmkan verə bilmərik ki, bizim uğurlu inkişafımıza kimsə kölgə salsın, kimsə hansısa yerdə özü üçün rüşvətxorluq yuvası qursun və dövlətimizin əsaslarını sarsıtsın. Bax, mənim sizə göstərişlərim bundan ibarətdir. Sizdən mən fəal iş gözləyirəm, nəticə gözləyirəm və əminəm ki, bu yüksək etimadı siz dərk edərək, bax, dediyim kimi işləyəcəksiniz.